Aqdam-Xankəndi yolunun açılması bəzi qərb ölkələrinə də tutarlı cavab oldu. Ölkəmizin növbəti qələbəsini şərh edən Milli Məclisin deputatları AzTV xəbəri müsahibələrində belə deyiblər. Bu bir daha sübut edir ki, heç bir belənxaq güclər bizə təzyiq göstərə bilməz. Eyni zamanda Fransa'nın ciddi cəhdlə çalışdığı addımlar bizim üçün xarici və daxili siyasətimizə təsir edə bilməz. Və regionda təhlükəsizliyə təhdidin qarşısını almaq üçün ən mühüm addımlardan biri məs Azərbaycan ərazisindən keçməkdir. Bəli, bu Azərbaycanın həm xarici və daxili siyasətində bir qələbə kimi də qeyd olunmalıdır. Gəldiyimiz nəticə həm də ondan ibarətdir ki, Ermənistan Qərbin bəlli dairələrinin yaxından dəstəyi ilə elə Madrid prinsipləri əsasında regionda hansısa bir tənzimləməyə nail olsun. Biz yaxşı xatırlayırıq ki, Madrid prinsiplərinə əsasən də Laçın dəhliz formatında Ermənistanın istifadəsində qalacağıdır və Azərbaycan ərazisində yaşayan ermənilərin vəziyyətinin müəyyənləşmə və yerləşdirilməsində qeyri-müəyyən vaxtda təxirə salınacağıdı. Bütün bunlara baxmayaraq Azərbaycanın iradəsi qalib gəldi və biz görürük ki, ölkəmiz bütün əraziləri boyunca etibarlı şəkildə suverenliyinin təmin olunması strategiyanı dəqiq elementlər üzrə uğurla həyata keçirməkdədir.